Deməli, keçmiş daxilişlər naziri İskəndər Həmidov belə bir paylaşım edib ki, sosial şəbəkədə müxalifətin birləşməsini təklif edib və toplantının 25-ə təyin olunub. Bununla bağlı Salat Partiyası ümumiyyətlə yetkilisi olaraq işləyir. Deməli, hələ bizə rəsmi müraciət yoxdur. İskəndər bəyin öz müsahibəsindən eşitdim ki, o Arif bəyə deyib, Arif bəy də gəlməyəcəyini deyibdir. Bu gün divanın toplantısı olacaq. Əgər rəsmi müraciət olacaqsa, yəqin onu müzakirə edəcəyik. Böyük əminliklə deyirəm, biz ora qatılmayacaq. Əlbəttə, müxalifətçi eləmək, mübarizə üsullarını seçmək hər kəsin öz işidir. Mən həmin adamlara uğur diləyirəm. Amma şəxsən mənim də müxalifət haqqında, mübarizə haqqında fərqli düşüncələrim var. Çünki orada müraciət edilən şəxslərin bir çoxu açıq aydın, yəni cəmiyyət üçün artıq kimliyi bəlli olan adamlardır. Onlardan müxalifətçi düzəltmək də mümkündür. Hətta indən belə reabilitasiya şansları qalmamış adamlar da var. Ona görə mən Müsavat Partiyasının orada iştirakını düşünmürəm. Böyük ehtimalla da belə olacaq. Bir daha təkrar edirəm ki, İskəndər bəy özü də dedi ki, Arif bəy deyib ki, orada olmayacaq. Əlbəttə, oradakıların hamısını mən düşünmürəm. Orada kifayə qədər normal, əqidəli insanlar var, mübariz insanlar var. Amma o 36 nəfərin siyasiyla tanış olmuşam, heç şür mən onu bir məqbul saya bilmərəm. Mümkün deyil. Yəni, belə deyək, o iştirak eləyənlər, əgər bu birliyə birlik yarada bilsələr, ölkədə siyasi situasiya dəyişə biləcəkmi? Yox, qətiyyən. Realist olmaq lazım, bilirsiniz. Ad qoymaqla, məsələn, Jiqulinin üstə gətirib BMW emblemi yapışdırmaqla o BMW olmur ki. Söhbət güclərdən gedirsə də, gücü olan partiyalar birləşməlidir. Bizim onsuz da gücümüz çox zəifdir. Yəni, iqtidarla mübarizə müstəvisində öndə olan partiyaların da gücü çox zəifdir. Əgər gücümüz çox olsaydı, biz 25 ildir müxalifətdə olmazdıq. Söhbət indiki halda Müsavat Partiyasından Xalq Cəbhəsindən gedir. Adlarını saymıram, özünüz bilirsiniz. Adamdır, fərd, elan edib ki, mən hansısa partiyanı sədriyəm. O gücdür, niyə onunla müzakirə olmalı? Bax, siz niyə partiya sədri olmamalısınız? Onların hansı gücü var, partiyaların var, strukturların var. Özündən başqa o adamın elan etdiyi partiyanın başqa üzvü var mı? Mən əminəm ki, o adamın heç ailəsində də bilmirlər ki, bu adam hansısa partiyanı sədridir. Bax, o yalanla, populizmlə cəmiyyəti çaşdırmaq lazımdır ki, bütün hamının bir yerdə olması insanları çaşdırır, hamı da deyir, bu ilk baxışdan gəlişi gözəl sözdə hamı bir yerdə olsun. Güclərdən söhbət gedirsə, orada A, B, C, D partiya adlandırılmış şəxslər var, daha doğrusu partiya sədri kimi. Axı, biz bilirik, elə bir partiya yoxdur, fəaliyyəti yoxdur. Niyə biz gedib onunla müzakirə eləməliyik? Real müxalifətin bir yerdə olmasını mən arzulayıram. Mən bütün siyasi fəaliyyətim dövründə, həbsdən qabaqda, ümumiyyətlə siyasətdə olduğum dövrdə də mən real müxalifətin birliyi üçün çalışmışam, real əməlim olubdur və bu birliyin alınmaması üçün, pozulmaması üçün bircə dənə belə bir hərəkət də eləməmişəm. Mən də deyirəm ki, real gücü olan və reputasiyası normal olan və ciddi mübarizə aparan partiyalar bir yerdə olmalıdır. Bunu alqışlayıram. Real müxalifət demişkən, Azərbaycan Xalq Cəbhəsinin partiyasının sədri Əli Kərimli müsavat qərargahında və real partiyasının ofisinde oldu və bir də ADR hərəkətində, Qubad-Qubadoğlu'ndan nəyə müzakirələr aparıldı. Sizcə bu üç partiyanın və yaxud da sonra Əli bəy başqa partiya sədrlərlə görüşəcək yəqin ki, bu haradasa birləşməyə və yaxud da birgə mübarizə üsuluna təsir edə biləcəkmi? Ola bilər. Birləşmək zərurətdir. Bilirsinizmi? İndi bəzi adamlar nümunə çəkirlər ki, məsələn, 2013-də birləşdi. Ondan qabaq da müxtəlif birliklər olub. 98-dən bu yana heç nə dəyişmir. Nə olsun? Bu demək deyil ki, birləşmək lazım deyil. Elementar məsələdir. Bax, bu yükü burdan biz dartıb çıxarda bilmirik. Sən güclüsən, amma gücün çatmır. Deməli, ikinci adamın da gücü lazımdır. Bu, elementar məsələdir. Ola bilsin ki, bu dəfə alınsın, amma yeri gəlmişkən, belə tarixə baxanda situasiya özü bizi məcbur edib ki, o real güclərin bir yerdə olması alınıbdır. Elə dedikdə 98-ci il Sisudan başlamış, ta bugünə qədər nə qədər birliklər olubdur. Dağılıblar, amma real, iki real müxalifət partiyasında AXCP müsavat dəfələrlə bir yerdə olublar.
seçki blokunda olublar, referendum blokunda olublar, seçkilərin boykot edilməsində bir yerdə olublar. Yəni bu seçkilər arası dövrdə ola bilsin ki, hansısa bir anlaşılmazlıq olub, bir qarışıqlı ittihamlar baş alıb gedir. Amma həmin o həlledici anda, seçki anında, ölkə üçün vacib anda məsuliyyət öz sözünü deyir, situasiya öz şərtlərini diktə edir və onlar bir yerdə olublar. Yaxın tariximiz bunu göstərir, amma əlbəttə ki, mən düşünürəm ki, bu birliklər daha sağlam əsaslar üzərində qurulmalıdır, daha davamlı olmalıdır və hədəflərə çatana qədər beləcə davam eləmək lazımdır.